بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله وسلم وبارك على عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين، أما بعد، السلام عليكم ورحمة الله وبركاته. Yenə İbn Qeyyim rahimahullah onun kitabından, Mədaricü Səlikin kitabından bir məsələni götürək və biz daima deyirik ki, qardaşlara, kim bacarırsa, kimin gücü çatırsa, İbn Qeyyimin Mədaricü Səlikin kitabına baxsın, oxusun, təəmmül etsin, tədəbbür etsin. Çünki insanın yaşayışı üçün, həyatı üçün çox vacib məsələləri qeyd edir. Xüsusən də qəlblə bağlı olan məsələləri. Və özü də dediyi kimi, əgər burada olan mövzuları, yəni özünün danışdığı Mədaricü Səlikində mövzuları tam götürə bilməsən, başa düşə bilməsən, yəni başqa yerlərdə tapa bilməyəcəksən, deyir. Ola bilsin ki, başqa yerlərdə görməyəsən, tapmayasan bu cür təhqiqatları, bu cür məsələləri başqa yerdə görə bilməyəcəksən. Və doğrudan da İbn Qeyyim rahimahullah orada elə şeylər danışıb, başqa kitablarda o məsələləri tapmaq olmur. Necə ki, o danışıb, belə tapmaq olmur. Və o məsələlərdən biri zuhd. Buna deyirlər zuhd. Nə deməkdir zuhd? Zuhd, zahidlik deməkdir. Və bu çox mühümdür, bu mövzu. Zahidlik. İbn Qeyyim buyurur ki, Əl-Quranu məmlu'un minət təzhidi fid-dünya. Quran doludur, deyir. Dolu. Yəni, nə qədər istəsən Quranda, ayə var ki, insan Qurandan təzhid olmalıdır. İnsan dünyadan təzhid olmalıdır. Və bi xissətihə. Quran doludur dünyanın alçaq olmasını sübut etmək üçün. Və qillətihə. Və nqita'ihə. Və fənai və sur'ati fənaihə. Bu cür də deyir. Dünyanın mahiyyətsiz olmasını, surətli ötüb keçməsi barədə, tez qırılıb getməsi, kəsilməsi barədə Quranda dəlillər doludur, deyir. Məmlu'un, doludur. Bu cür də deyir. Və tərğib minəl əxirə, əv fil əxirə. Və axirətə tərğib, yəni həvəsləndirmə, axirət diyarına. Yəni iki diyar var, dünya diyarı, bu həyat var, axirət diyarı, axirət dünyası. Deyir, Quran doludur bunun vəsfi və axirətə həvəsləndirmə, çağırma, tərğib etmə və davamu şərəfihə. Yəni, o diyarın davamiyyətli və şərəfli olması barəsində Quran doludur, deyir. Və misallar çəkir, məsələn deyir, İ'ləmu ənnəməl həyatü dünyə, Allah deyir, təbarəkə və tealə, İ'ləmu ənnəməl həyatü dünyə lə'ibun və ləhu. Bilin və agah olun ki, bu dünya həyatı oyun, oyuncaq, əyləncədən başqa bir şey deyil. Və təfaxurun beynəkum. Və biri aranızda öyünmək, fəxr etmək. Və təkəsurun fil əmvali vəl əvləd. Dünya malı çoxaltma, övladı çoxaltma, aranızda öyünmə, bundan başqa bir şey deyil, deyir. Yəni, Allah subhanəhu və tealə dünyanı vəsf edir. Yəni, nədən ibarətdir bu həyat ki, var, yaşayırıq? Budur, deyir. Ayənin sonunda, bunu deyəndən sonra misal çəkir və ayənin sonunda deyir ki, وَمَا الْحَيَاتُ الدُّنْيَا إِلَّا مَتَاعُ الْغُرُرُ. Dünya həyatı aldadıcı ləzzətdən başqa bir şey deyil. Aldadır. Digər ayədə, qul. De ki, dünya həyatı zövqdür, aldadıcı həyatdır.
وَالْآخِرَةُ قُلْ حَيَاتُ الدُّنْيَا قَلِيلٌ قُلْ مَتَاعُ الدُّنْيَا قَلِيلٌ قُلْ مَتَاعُ الدُّنْيَا قَلِيلٌ De ki, dünyanın əyləncəsi, həzzi, tadı, ləzzəti azdır. وَالْآخِرَةُ خَيْرٌ لِمَنِ اتَّقَى Ahirət isə təqvalı olanlar üçün daha xeyirlidir. Yəni gör, necə Allah subhanahu və teala vəsf edir. Digər ayədə Bəl tu'thirunəl həyətəd dünyə vəl əxirətu xayrun və əbqa Onlar dünya həyatını üstün tutur. Dünya həyatını qabağa çəkir. Əslində isə ahirət daha xeyirli və əbqa, əbədidir. Yəni qalandır, davamiyyətlidir, əbədidir. Başqa ayədə وَالْآخِرَةُ عِنْدَ رَبِّكَ لِلْمُتَّقِينَ Ahirət Rəbbinin yanında müttəqilər üçündür. Yəni, bu hamısı tərqibdir. Digər ayədə dünyanın nə olduğunu deyir. اِنَّ جَعَلْنَا مَا عَلَى الْعَرْضِ زِينَةً لَهَا Biz dünyada nə varsa, nə varsa, hamısını dünya üçün zinət elədik, bərbəzək gözəlliyi. Nə varsa, nə görmürsən həyatda? Dağlar, daşlar, mənzərə, ağac. Nə görürsənsə, zinətən ləhə. Dünya üçün bir bərbəzə yetdi. Nəyə görə? Linəbluvahum eyyuhum əhsənu əmələ. İmtihan edək. Görək sizin əməl, hansınız daha əməli yaxşıdır. Yəni, hansınız daha ixlaslısınız. Buna görə imtihan edib. Və innə ləcailunə mə aleyhə səidən cüruzə. Əgər istəsəydi, lazım gəlsəydi, biz dünyanı, yeryüzünü qupquru torpaq edərdik, deyir. Qupquru torpaq, yəni heç nə eləməzdi. Yəni, Allah subhanəhu və teala bərbəzə edib buna görə. Və bunlar hamısı nəyi görsədir, əziz qardaşlar? Dünya həyatının mahiyyətini və İbn-i Qeym dediyi kimi ahirətə tərqib. Yəni, hansını necə dəyişə bilər insan bu dünya ilə ahirəti? Necə də ağıllı insan necə dəyişə bilər? Bu xeyirlidir, o xeyirlidir və davamiyyətlidir. Bu azdır, qısadır, sürətli, fəna olur və həzzi də müvəqqətidir. Və İbn-i Qeym rahimahullah bunu deyəndən sonra zahidliyin nə olduğunu izah edir. Yəni, tərifini deyir. Bunlar hamısı mədəri cüsəlikindədir. Zahidliyin tərifi. Biz bir çox eşitmişik, nə deməkdir, zahid, filan kəs zahiddir, zahidli, insan zahid olmalıdır. Bu kimi şeylər çox eşitmişik, lakin nədir zuhd? Nədir zuhd? Zuhdu bir neçə təriflər deyiblər alimlər. Yadda saxlayın. İbnül Cələ, rahimahullah, İbnül Cələ deyir ki, zuhdu yəni insan Zuhd bu dünyaya bu cürə deyir. Ən tənzura ilə dünya bi'ini zəval. Dünyaya zəval gözündən baxmaqdır deyir. Nə deməkdir zəval? Kim bilir? Zəval yəni itib gedən, yəni ötüb gedən, yox olan. Əz-Zuhdu İbnül Cələ deyir. Ən tənzura ilə dünya bi'ini zəval və təsxura fi aynik dünya sənin gözündə alçalıb aşağıdır. Budur zahidlik deyir. Yəni dünyaya elə bax ki keçib gedir. Yəni bu gözlə baxmaq zahidlik deyir. Var tutub durmaq. Yəni sən yəni baxışlar müxtəlifdir də həyata. Adam var elə baxır ki dünyaya elə bir ki tutub yapışıb duracaq. Əbədi bunundur həyat. Adam da var bi'ini zəval baxır. Yəni zəval gözünlə Baxır, yəni müvəqqətidir. Yəni, keçəcəyindir dünya. Bu zahidlidir, deyir. Və qilə və bəzilərdə deyir ki, əz-zuhdu əzuful qalb minəd dünya. Bəzilərdə deyir ki, zahidlidir, qəlbi dünyadan soğutmaqdır. Soğutmaq. Yəni, qəlbində dünya sanki yox kimidir. Və İmam Əhməd İbn-i Həmbəl rahimahullah deyir ki, əz-zuhdu qisərul əməl
Əz-zuhdu qisarul əməl. Belə də deyir. Zuhd, zahidli, qisarul əməldir. Nə deməkdir qisarul əməl? Qisarul əməl, yəni, dünyada elə yaşayırsan ki, ölümə yaxınsan, bu saat öləcəksən. Və ya Allahın Rəsulunun hədisi, aleyhissalatu vəsələm buyurur, kun, İbn Ömərə deyir, kun fi dünya, kəənnəkə qarib, əv əbirus səbil. Sən bu dünyada qərib kimi yaşa. Yəni, müvəqqətisən, qonaq. Qisarul əməl budur. Və ya qərib və ya deyir, yoldan ötüb keçən kimi. Yəni, diyanmayacaqsın, müvəqqətisən, gəldin, getdin. Və salam. İmam Əhməd deyir ki, əz-zuhdu qisarul əməldir, deyir. Budur, deyir, zahiddi. Və başqa rivayətdə İmam Əhmədin, yəni ikinci rivayəti var, ikinci görüşü var İmam Əhmədin zahidliyin tərifi barəsində. Deyir ki, əz-zuhdu ədəmu fərəh, ədəmu fərəhihi bi iqbəlihə və lə bihuznihi alə idbərihə. Bu cür də deyir. Zahidli odur ki, ikinci tərifdir. Zahidli odur ki, dünya gələndə sevinmir. Yəni, sənin nə qədər malın artır, pulun artır, sənin qəlbində fərəh yoxdur. Və nə qədər azalır, hüzündə yoxdur. Narahat olmursan, yəni, lap hamısı çıxsın əlimdən. Bu, zahidliydi, deyir. Aydın olur, zahidliyin tərifi İmam Əhmədin görüşündə. Və soruşurlar ki, Əhməddən, ey Əhməd, bir insanın min dinarı az pul deyil. Min dinarı olan kişi zahid ola bilər yoxsa yox? Deyir, ola bilərdi. Deyir, keyfə. Necə deyil? Necə ola bilər? Sən min dinarın var, sən həm də zahidsən. Deyir ki, belə olur ki, yəni pulu artanda malı. Buna heç nə olmur, sevinmir. Azalanlar da bu kədərlənməyəcək. Onda zahiddir, deyir. Yəni, bu zahiddir. Zahiddir, deyir. Aydındır. Abdullah ibn-i Mübarak, rahimahullah, böyük sələflərdən olub, deyir ki, əz-zuhdu, bunlar hamısı təriflərdir. Yətdə saxlayın hamısını. Yəni, yaxın-yaxındır, düzdür. Deyir ki, əz-zuhdu, əs-siqatu billəh məə hubbil fəqr. Zahiddi, Allahla siqa, möhkəmli, rabitə, fəqirliyi sevməklə yanaşı, kasıblığı sevməklə yanaşı. Yəni, sən möhkəmsən Allahla. Yəni, əlaqən möhkəmdir Allahla, lakin bu yandan da kasıbcılığı sevirsən. Bu zahidliydi, deyir. Əs-Süleymən, Əbu Süleymən, Əd-Daraniyyü, Rahimahullah deyir ki, əz-zuhdu, zuhd. Bunun tərifinə baxın. Deyir ki, zahidliydi, deyir, tərku mə yəşğulu ənilləh. Zahidliydi, deyir, nə ki səni Allahdan məşğul edirsə, onu tərk etmək zahidliydi, deyir. Yəni, bu dünyada çox şey var. Onlar səni Allahdan uzaqlaşdırırsa, məşğul edir. Desən, qoymur ki, Allahla məşğul olasan. Yəni, dininlə, ibadətlə. Və o şeyləri tərk etmək zahidliydi, deyir. Əbu Süleyman, Əd-Dərani, Rahimahullah. İmam Əhməd, İbn-i Həmbəl, Rahimahullah buyurur ki, Əz-zuhdu sələtətü əvcu. Yətdə saxlayın bunları. Zahidlik üç cürdür. Üç cür. Yəni, üç tərəfi var. Zahidlik üç tərəfdən olur. Birinci, tərkul haram. Haramları tərk etmək. Yəni, adam var deyə, mən zahidəm bir. Zina eləmirəm. Kişi zahiddir də, zahiddir. Yəni, çəkinib. Mən içmirəm. Haramları tərk etməkdə zuhud. İbn-i Qeym deyir ki, huva hədə zuhud bu deyir, avamların zuhududur, deyir. Avam insanların. Bu zahid deyildir, amma avamlarındır, deyir. İkinci deyir, əz-zuhdu tərkul fudul. Tərkul fudul. Yəni, yərhəmək Allah. Tərkul fudul, yəni, halal olan şeylər var həyatda, halaldır sənə. Onlar barəsində həddindən artıq istifadə etmək
istifadə etməyi tərk etmək zahidlikdir deyir. Bu ikinci zahidlikdir. Məsəl üçün yemək halaldır. Halaldır. Qədrin ehtiyac qədərindən artıq yeməmək zahidlikdir deyir. İdmal eləmək, yatmaq bunlar hamısı yəni dünyada fudul olan şeylərdir. Yəni danışmaq. Var qədərində danışırsan, var artıq şeylə danışırsan. Boş-boş şeylər. Bax bunları tərk eləmək, yəni o qədərindən, ehtiyac qədərindən artıq olan şeyləri tərk eləmək zahidlikdir. Bu deyir xavvas ibadətlərin zahidlikdir deyir. Yəni qulların içərisində xüsusi bəndələrin zuhdudur. Hansı üstündür? Birinci yoxsa bu? Bu daha üstündür. Xavvas, xavvas, yəni var ibad, qullar, var xavvasul ibad, qulların içərisində seçilmiş bəndələr. Yəni hamı yox, bunu bir-iki nəfər eləyir bunu. Bu xavvasların işidir. Xavvas. Yəni sən yiyirsən, sən elə yiyirsən ki, aydındır, yatırsan sən də. Lakin, danışırsan sən də, lakin ehtiyac qədərindən artıq danışmırsan. Yemir. Yəni, halal olan şeylərdə, burada halal olan şeylərdən gedir. Üçüncüsü də, üçüncü zahidlik, dünyadan məşğul olan şeylərdən, Allahdan səni məşğul edən şeylərdən zahid olmaq. Bu deyil, ariflərin zahid zuhududur, arif insanların. Yəni, bu cür nə bölür İbn Qeym Rahimovla? Arif insanların, arif yəni ağıllı insanlar. Arifdir, urfan əhli. Deyir ki, onların zahidli yansıdır. Onlar nə ki Allahdan yayındırır insanı, şuğul tərk ediblər onları. Bu onların zahidliyidir, deyir. Və İbn Qeym Rahimullah belə danışır və sonra deyir ki, Əz-zuhdu ləhə dərəcəd. Yəni, zahidli bir dərəcədə olmur, deyir. Yəni, dərəcələri var zahidliyin. Məsələn, deyir, birinci deyir, birinci zahidlik, haramları tərk etdiyidən sonra şübhələrdən zahid olmaq. Şübhə. Necə bilirsiniz? Əl-umur müxtəlifə. Yəni, var halal, var haram, var arasında olan bir şey, şübhə. Bu şübhələri tərk etmək, bu birinci zahidliyin dərəcəsidir. Bu zahidlikdir. Yəni, zahidliyin birinci dərəcəsi, şübhələri tək etmək. Şübhədir, bilmirsən halaldır, bilmirsən də haramdır. Şübhədir, necə Allahın Rəsulü aleyhissalatu vəssalam hədisdə buyurur, İnnəl hələlə beyin, və innəl həramə beyin, və beynəhümə umurun müştəbihət. Halal da aydındır, haram da aydındır, və bunların arasında qarışıq şeylər var. Müştəbihət, oxşardır. Yəni, bilmirsən, halaldır, bilmirsən, haramdır. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, kim bundan özünü qoruyarsa, fəqat istəbrə əli dinihi və irdi. Qorumuş olar öz dinini və öz namusunu uzaq diyansa o şübhəli şeylərdən. Fəmən vəqa fi şübhət, vəqa fil haram. Kim şübhələrə girərsə, harama girmiş olar, deyir. Lakin bu, nə vaxt olur bu zahiddir? Yəni, şübhələri tərk etmək zahidliyin birinci dərəcəsidir. Hasan olur, haramları tərk edəndən sonra, ola bilərmi sən haramlar edə-edə şübhələrdən çəkinirsən? Necə olur bu? Yəni, sən misal üçün içki içirsən şərab. Məsələn, hansısa ona oxşar şeylərdə çəkinirsən. Yəni, açıq aydın haramı edirsən, açıq aydın haramı, amma şübhədən çəkinirsən. Bu, olmur bu. Ona görə deyirlər ki, haramları tərk etdiyidən sonra şübhələrdən çəkinmək. Yəni, haram haramdır, bunlar tərk olmalıdır. Çünki haram aydındır. Yəni, insan görürsən, subhanallah, haramın içində üzür, deyirək, mən ehtiyat edirlər filan. Sən haramda üzürsən sən. Aydındır. Sən açıq aydın haramları edirsən. Nədən ehtiyat edirsən ki? O ehtiyat etdiyin şey bilinmir hələm. Hala haramdır yoxsa yox. Şübhədir. Aydın olur? Dayıb. İkinci dərəcəsi fuduldur. Həmin bayaq qabaq qeyd etdiyim bu zahidliyin ikinci dərəcəsidir. Yəni, dünyada fudul olan şeylər var. Evlənmək, yemək, içmək, ev almaq.
Yəni 5 dənə ev saxlamırsan da, birində saxlayırsan. Hansı ki yaşayırsan onda. Yəni ehtiyacın var, yaşayırsan onda. Artıq saxlamırsan. Bax bu zahidlik idi. Hansı üstündür? Birinci yoxsa ikinci? İkinci daha üstündür, şək yoxdur. Çünki orada haram qorxusu var. Burada isə bu vaxtı imarət etməkdir. Dünya fudul, İbn Qeym Rahimullah deyir ki, dünya həmin bu fudul işlərə baş vuran var ha. Artıq şeylərdə artıq. Yəni halaldır, lakin çoxdur, artıqdır. Yiyirsən, artıq yiyirsən. Yatırsan, var 2 saat yatmaq, var 15 saat yatmaq. Haydi, vaxtı öldürür, öldürmür. Öldürür. Yəni dünyada fudul işlər çoxdur. İbn Qeym deyir ki, dünyanın fudulları, həmin bunlar deyir, insanın vaxtını imarət etməyə mane olur deyir. Yəni sənə vaxt verilib ki, nə üçün? Bizə vaxt verilib ki, o vaxtı Allaha sərf edək. Vaxtı imarət edək Allah üçün. Yəni vaxt işləməlidir bizə. Vaxt işləməlidir. Vaxt heyfdir. Vaxt heyf olduğu təqdirdə zay eləmək avamçılıqdır. Yəni sən ya vaxt sənə işləməlidir, Allaha yaxınlaşdırsın. Ya da ki, o vaxtı fudul işlərlə məşğul olursansa, niyyətini düzəldirsən ki, yenə də Allaha yaxınlaşasan. Necə? Yemək məcburiyyətində olsan, yəni sən yeməyi o niyyətlə yiyirsən ki, yeməkdən sonra ibadət var, gümrah olun. Artıq yemək də çevrilir ibadətə. Aydındır? Yəni boş qalmır. Yəni sənin üzərindən elə bir vaxt keçmir ki, ibadət olmasın. Düzəldirsən, yəni vaxtı imar edirsən. Bunu kimlər edir? Subhanallah. Təsəvvür elə, Allah təbarəka və təalə sənə vaxtların üzərində sənə ibadətlər qoyub. Məsələn, səhər gəlir, günorta, duha, bütün saatlarda ibadət var. Yəni, sən gün ərzində qalmırsan ibadət. Gedib yatmırsan istirahat üçün. Təsəvvür elə, bu da ibadətdir. Lakin nə vaxt olur bu ibadət? Kimlər edir bunu? Fudulu tərk edənlər. Aydındır. Çünki heyfdir, yəni vaxt heyfdir. Ya sən onu kəsəcəksən, qılıncdır. Ya da o səni kəsəcək, məhv eləcək səni. Ona görə vaxt Allah subhanahu və teala verib, gərək elə istifadə edək ki, bizə xidmət eləsin vaxt. Aydındır, bu çox mühümdür. Və insanlar, görürsən, bəzi insanlar var, deyirlər, var belə insanlar, gedək vaxtımızı öldürək. Harada vaxt öldürək? Eşitmişsiniz? Bəzi cahillər, cavanlar xüsusən. Bəkarçılıqdan deyir, gedək harada vaxt öldürək? Subhanallah, necə vaxt öldürək? Vaxt öldürək nədir? Yəni, vaxtı elə eləyək ki, boş geçsin, nə vaxt? Yəni, nəsə eləyək ki, axşam açılsın. Yəni, gəlsin axşam. Bəkarçılığa sən bax. Həqiqi mənada müsibət. Lakin, bəzi insanlar var ki, ibadətləri elə nizam ediblər ki, tərtibata salıblar ki, vaxtları çatmır. Yəni, vaxt çatmır. Bəzilərində, yəni, vaxt o qədər artıqdır ki, bilmir, harada öldürsün. Bəzilərində vaxt çatmır. Yəni, gün ərzində elə nizam qoyub ki, baxır bəy o insanlara, o var sələflərdən varid olub, onlar yoldan gedəndə baxırlar ki, oyun oynayırlar, cavanlar. Deyirdilər, kaş ki, vaxtlarını satardı bizə, biz alardıq onlardan. Yəni, mən elə ibadətlərə, yəni, özümü toplamışam ki, vaxtım mənim çatmır, imkan verilmir. Əlavə vaxt alası olsam, alardım, deyir. Yəni, onların həyatı, yəni, sələflərin həyatı heyfdir. Vallahi, yəni, insan vaxt, qızıl deyil, qızıldan qiymətlidir. Yəni, bu vaxt Allahın rizasını qazanmaq üçün verilib sənə fürsətdir. Allah təbarəka və təalə and içir. Ola bilərmi ki, Allah təala, yəni, əhəmiyyətsiz, bəkar bir şeyə and içsin? Yox, və duhə, və leyli idə səcə, və l-asır, və leyli idə yaxşə, və... Nə qədər ayələr var, nə qədər və şəmsi və duhəhə, hamısı və fəcir və ləyəlin aşır, hamısı vaxta and içməkdir. Allah təbarəkə və təalə bir şeyə and içirsə, onun əzəmətli, qiymətli, necə şərəfli olduğunu görsədir. Allah and içib, sən o içilən and, hansı ki dünya vaxta and içib, sən vaxta zay edirsən. Qiymətli şeydir, zay etməsən, Allah and içib. Ona görə insan vaxtını qorumalıdır. Və nə eləməlidir insan? Nə eləməlidir? Yəni, vaxtı qorumaq deyəndə nə eləməlidir?
Yəni sən səhər oyanmısan, gözünü açmısan. İlk deyilən söz. Vaxt. Elhamdülillahi'llezî ehyâni ba'demâ emâtenî ve ileyhin nuşûr. Zikir. Yəni şəriət qoyub oyananda edilən zikir. İnsanlar var bunu etmir. Namazın vaxtı gəlir. Məsələn, azan, süb, fəcr, sünnəti, fəcrin özü. Sonra gəlir duha, sonra səhər axşam zikirlər. Vaxt doludur ibadətlərlə, doludur. Yəni, saatlara qoyulub ibadətlər. Yəni, bədbəxt, miskin oldu ki, vaxtı, yəni, o saatların üzərindən keçir, ibadətlər boş qalır orada. Edilmir. Aydındır, edilmir ibadətlər. Adam var, bilmir, duhanı açınqılı, baxırıncı dəfə. Adam var, bilmir, yəni, o saat... Yəni, zikirlərdən qafildir. Yəni, ona görə, yəni, insan vaxtını elə qorumalıdır. Hətta azan. Məsələn, azan verilir. Müəzzin azan verir. Nə təşri edilib bizə? Müəzzin azan verən vaxtı. Təşri edilib ki, müəzzinin sözləri təkrar edəsən. Hətta Quran oxusan var, ha. Azan verir, müəzzin azan versən, Quran oxuyursan. İtkidir. İtki. Düzgün eləmirsən. Yəni, əfzəli tərk eləmirsən, buraxmırsan, əfzəl olmayan şeyin dalınca düşmürsən, Quran oxuyursan, yenə itkidir. Necə? Müəzzinin sözlərini həmin vaxtı təkrar etmək ən üstün ibadətdir. Sən o vaxtı bundan üstün ibadət tapmayacaqsan. Ağıllı olmasan sən, vaxt. Yəni, Quran oxuyarsan, mütləq ibadətdir, Quran oxuyarsan. Yəni, ağıllı ol, bu vaxtı əldən vermə. Qonaq gəlib evvə, qonaq. Yəni, insan, nə demək istəyirəm? Yəni, insan aqil olmalıdır. Allahın muradını, dinin məqsədini başa düşməlidir. Qonaq gəlib evvə. Yarım saat səndən olacaq bir yerdə. Keçmirsən, o bir otaqda kitab oxuyursan, Quran oxuyursan. Subhanallah, aqil deyil. Yəni, insanın evinə qonaq gəlib, afdalu ibadə, həmin vaxt, o yarım saat ərzində, ən əfsəl ibadət qonağın xidmətində dayanmaqdır. Hətta keçib otaqda nafilə ibadətləri eləsən, Quran oxusan, yenə itirirsən. Elə də elə deyil. İtirirsən. Yəni, insan vaxta düzgün istifadə... Nəinki, insan ümumiyyətlə vaxtdan istifadə etməlidir. Ondan sonra, istifadə edəndən sonra düzgün istifadə etməlidir. Yəni, bunu öyrənməlidir ki, necə edim ki, düzgün istifadə edim. Ağıllı olmalıdır. Əs-salətu alə vaqtihə. Yəni, ona görə iblis bilir harada nə var, nə yox. Görürsən, Peyğəmbər sallallahu aleyhi və sələmdən soruşurlar ki, ən üstün əməl, ən fəzilətli əməl, ən yaxşı əməl deyir ki, əs-salətu alə vaqtihə. Vaxtında qılınan namaz Allaha ən sevimli olan əməldir. Yəni, Allah təbarəkə və tealə bəndə vaxtında namaz qılanda, girən vaxtında sevir o insanları. İblis gəlir, məşğul edir. Səni haramla məşğul etmir, səni mübahlarla məşğul etmir. Bəzi insanlar mübahlardan edir. Bəziləri deyir ki, bunu oyna qutar sonra qılarsan. Buna bax qutar sonra qılarsan. Yiy qutar sonra qılarsan. Yəni, hallar müxtəlifdir. Bəzilərinə gücü çatmır. Mübahlarla, haramlarla. Bəzilərini salih əməllərlə, ibadətlərlə yayındırır. Necə? Mushaf. Gözün qabağındadır. Aç bir səhifə oxu. Nə var, nə var? Girən vaxtından yayınasan. Namazın girən vaxtından bir az yayınsan, artıq hədisə oturmursan. Yəni, səni alladır ibadətlə. Və belə, yəni, insan aqil olmalıdır. Hər vaxtın öz ibadətini, hər vaxtın öz haqqını ibadətlə verməyi bacarmalıdır. Azan iqamə arası sünnə vaxtıdır. Başqa şey axtarma. Dua vaxtıdır. Başqa şey axtarma. Yəni, subhanallah. Yəni, biz hamımız qüsurluyuq, naqisi. Lakin insanlar var, yəni, onlar... Belə şeylərin mahiyyətinə varırlar. Onlar Allahın evində başqa şeylər danışmırlar, utanırlar. Onlar azan iqamə arası danışmırlar, utanırlar. Həyaydır Allahdan. Məsciddə görsən, futboldan danışmırlar. Məsciddə iş qurmurlar. Yəni, var insanlar, utanırlar axı. Nəyəsə görə yox, Allahdan utanır sadəcə. Sələflər olub, evlərində, otaqda, mushaf, Quran olan otaqda yatmırdılar. Həyad, utan, niyə? Gecə birdən yaxşı hallar çıxmaz bundan, ona görə. Mushaf oradadır, Allahın kitabı. Subhanallah, Allahın evinə dəyər verməmək bu ümumiyyətlə bir abırçılıqdır. Yəni, insan var, gəlib, nəsə
qardaşınla məsciddə danışmalıdır. Nəsə deməlidir, lakin dünya işidir. Lakin yada salır Allahı. Kimdir Allah? Hardadır? Və utanır, saxlayır. Subhanallah. Hə, belə insanlar var. Var belə, azdır. Adam da var, yadına düşür Azan İqamə arası futboldan. Tanışır futboldan. Azan İqamə arası futboldan danışır. Başqa şeydən danışır. Məclisdən danışır. Çıxandan neyləyəcək? Harada oturacaq? Yəni Allahın evində. Yəni bu Allahın evindədir. Yəni vaxtlar heyfdir. Ola bilsin o vaxt verilməsin sənə. Yəni insan istifadə etməlidir. Vaxtından istifadə etməlidir. Və bu demək istədiyim idi. Və belə hesab edirəm ki, yəni izah edə bildim. Zahidlik mühümdür. Zahidlik məfhumu, məqamı, yəni insan və bu məqamda bəzi insanların əqlində, düşüncəsində zahidlik elə çatdırılıb ki, onlara zahidlik cırıq paltar geyinməkdir deyirlər. Köhnə paltar geyinməkdir. Var belə insanlar, onlara belə çatdırıblar. Bu deyir vallahi. Zahidlik bu deyil. Biz dedik, yəni, ola bilər insanın imkanı olsun və ən zahid insan olsun. Süleyman aleyhissələm və Davud aleyhissələm, bunlar həm bunlar həm imkanlı olublar, mülk olarda olub. Ən zahid insan olublar vaxtlarında. Peyğəmbər sallallahu aleyhi və səlləm zahidlərin başçısıydı. Lakin belə paltarda, yəni özünü belə aparmırdı. Həsən radiyallahu anhu məşhur olub. Qadın sevgisinlə. Yəni, qadınları çox olub. Pulu çox olub. Və vaxtında ən zahid insan olub. İmmət-i Zuhəd deyirdilər ona. Zahidlərin imamıdır, deyir Həsən. Evlənirdi. Yəni, çox qadın almaq mani olmur sənə ki, sən zahid olmayan. Adamlar evlənmir, deyir zahidəm. Eşitmirsiniz? Deyir, filan kəs zahiddir, evlənməyib. Subhanallah. Deyir, filan kəs küçədə yaşayır, zahiddir. Zahidlik deyil bu. Məfhum səhvdir. Ona görə zahidliyə ən gözəl tərif verib Şeyxul İslam İbn-i Teymiyyə. Buyurur ki, əz-zuhdu tərku mələ yənfə'u fil-əxirə. Bu cür də deyir. Və ən gözəl tərifi Şeyxul İslam verib. Zahidliyə ahirətdə fayda verməyən şeylər tərk eləməkdir. Bu zahidliyidir. Bəs və salam. Zahidliyə ahirətdə fayda verməyən şeylər tərk eləmək. Tərk elə. Dünyan var sənin, hər şeyin var. Evlən də, əbi o. Yəni, zahidlik məfhumu xulasatul kələm. Yəni, qəlbin həyat, qəlbi dünya vətənini, dünya vətənindən axirət diyarına səfər elətdirməkdir. Çatdaxı, nə dedim? Hələ bir qəlbi axirətə... Səndən yox, sən. Çatmadı, hə? Dayıb. Zahidlik... Yəni, fikriniz məndə olsun, qardaşlar. Heyfdir. Zahiddir, yəni, xulasətu kələmdir bu. Zahiddir, yəni, bu elə bir ki, nəticədir. Danışıqlarımızın xulasəsi. Qəlbi səfər elətdirmək. Haradan hara? Dünya vətənindən axirət diyarına. Yəni, burada saxlamırsan da, aparırsan ora. Ona görə nə qədər ki, səni qadındır, maldır, işdir, məşğul etmirsə, əhsən, əbi ol, olsun. Məşğul etmir də səni. Zahidliyi əlindən almır. Alırsa tərk elə. Alırsa tərk elə. Və bu, yəni demək istədiyim idi. Allah subhanahu və təala istəyirəm ki, dinləyənlər üçün faydalı etsin. Və sallallahu və səlləmə və barək alə abdihi və rasulihi Muhammed.